Da bilmir sui-qəsd. Yəni kim onu eləsin? Onu kimsə eləsə bəlkə də setin içində olan o ekipdə olan kimsə eləyə bilər. O təpənin üstündən bura snayperi tuşlayıblar. Ya tez bitirin bu dəqiqə. Və yoldaşı da buna siqaret çəkməyə icazə vermirmiş. Yəni Vaqif Mustafayev da bu filmi tamamlanmağa icazə vermirmiş deyəsən. Azərbaycanı çox kəskin şəkildə tərk eləmişdi. Uşaq vaxtda qardaşım gedib baxmışdı bu filmə. İlk dəfə Fəryad filmi təqdimat olunduğu üçün Nizami Köy teatrında yayımlanırdı. Gəldi evdə atama danışdı ki, bəs belə bir film var papa. Bəs bizim Azərbaycanlı bir nəfər əsir düşür ermənilərə. Danışa-danışa film mənə nəsə belə maraqlı gəldi. Hələ filmə baxmamışam, cəlb elədi mənə. Babam dedi ki, xoşuna gəldi film qardaşıma da. Onu ala bu pulu, verdi ona dedi ki, qardaşı da apar baxsın o filmə, Cavid hanım. Getdim o filmə baxdım. İnandırım sizə ki, bəlkə də o filmə baxan gündən sonra bir 10 gün, 15 gün mən qardaşımın da rahatlıq vermirdim. Dedim, gedim yəni baxım. Mən bəlkə də uşaqlıqda müharibə filminə, Qarabağ mövzusuna olan filmə böyük ekranda baxmışam deyə bir bağlılıq idi. Nə idisə başa düşə bilmirəm, amma həmin o yaşda o insana ürəyimin ağrımağı, ümumiyyətlə baş verən hadisələri, yəni böyük ekranda görmək, geniş ekranda görmək mənə hazırsa bir təəssürat bağışlamışdı. O vaxtdan da bu vaxta qədər o insana qarşı yaş ötdüyücə sevgim, saygım azalmadı. Yəni ayda bir iki dəfə bəlkə qəbr üstünə gedirəm, gül qoyuram, çiçək qoyuram, yasını oxuturam. Ceyhun Mirzəyev 9 aprel 1946-cı ildə Ağdam rayonunun Abdal Gülablı kəndində dünyaya gəlib. Rejissor Tofiq Tağzadə görüş filmi üçün uşaq axtaranda Ceyhun onun gözündən yayınmır. 9 yaşlı Ceyhun 1955-ci ildə ilk dəfə görüş filmində Şıxalinin uşaqlarından birini canlandırır. 3 il sonra isə ona böyük şöhrət gətirən Ögey Ana filmində İsmail roluna çəkilir. Uşlar, uşlar, nə gözəl oxuyur, bəh, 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 nə gözəl oxuyur. İllər sonra İsmail Qarabağ müharibəsindən bəhs edən Fəryad filmində qarşımıza çıxır. Ancaq onun film çəkmək istəyi də fəlakətsiz ötüşmür. Vertolyotun yanında erməni tərəfindən danışır, gedir intiqamını almağa. O zəhnə çəkiləndə olub ki, deyir, rafla gedirdik, deyir, bu da ağaclıqdan qaçırdı. Deyir, biz getdiyimiz yerdə o cür sürətlə qaçan adam birdən əllərini belə tutdu, dayandı. O bilinmir, sui-qəsd. Yəni, kim onu eləsin? Onu kimsə eləsə bəlkə də setin içində olan o ekipdə olan kimsə eləyə bilər. Yəni erməni durub düşünməyib ki, Ceyhun Mirzəyev burada gəlib film çəkəcək, qaçacaq. Biz belə bir şey olub ki, əlini atıb birdən dayanıb, gəlib düşüblər görsün nə baş verir. Baxıblar ki, bu qaçdığı ağaclıqlar yoxdur. Ağacın bu başından bura jılqa dillərdə belə o kəsici nəzik kapron ip ondan bağlayıblar belə. Yəni o deyir onu görməsəydi bəlkə onun başını üzmüşdü. Yəni belə şeylər olmuşdu. Göran boyda tərtər ərazidə, döyüş bölgəsinin yaxın ərazidə çəkildi bu film. Ceyhun Mirzəyevin yanında bir mayor olub, o ancaq Ceyhun Mirzəyevin yanında olurmuş. Həmişə mühafizəçi kimi, həm də yanında olub da, döyüş bölgəsi olduğuna görə köməkli kimi. Bir çəkiliş gedirmiş, gəlib yaxınlaşıb həmin o mayor şeyə, operatora, köməkçisiyə ki, gec qutarlar çəkilişdi, soruşub, deyib nəyə görə? Deyib, buradan vinoklundan baxdıq, o təpənin üstündən bura snayperi tuşlayıblar. Yəni erməni baxmır axı film, kino, nədirsə də. Deyib, çox xahiş edirəm, ya tez bitirin bu dəqiqə çəkilişi, çəkin qutaran, ya da bugün atmayın verək, çəkməyək. Yəni belə şeylər olub. Belə şey, sonra vertolyotun qoymayıblar sönsün ki, hər an hücum ola bilər ermənilər tərəfdən. Yəni, çox çətinliklə çəkilib filmin çəkilişləri. Sənətçi 46 yaşında öz evində vəfat edir. Deməli, 8 martla bağlı veriliş çəkilmişlər. Qadınlar bayramına aid bir şeydir. Ceyhun Mirzəyevin evində gəlib çəkiblər o verilişi. Veriliş də ayın 8 efirə getməli idi. Ayın 5-də isə, martın 5-də Fəryad filminin montajında olub, kino studiyada. Bunun haqqında veriliş edilmişdir Ceyhun Mirzəyev haqqında. Deyiblər ki, bəs gəl bir dənə bax verilişə, bu veriliş ayın 8-i efirə gedəcək. Gəl bax verilişə, bir dənə bax özün gör, bəyənirsən, yoxsa yox. Gedib verilişə baxıb, dostu da yanında olub, İzran Hüseynov, diktor. Xoşuna gəlib veriliş deyib, gedək evə starik, onu starik deyilmişdə, zarifatına gedək, qəşən gürcü çaxırım var, veriliş çox xoşuma gəldi, ürəyim açıldı, gedək bunu qeyd edək. Və yoldaşı da buna siqaret çəkməyə icazə vermirmiş. Evə çatanda pilləkanda qayıb dostuna deyib ki, sən Allah, bilən evdəki yanında ağzından çıxar, mən siqaret çəkirəm. Filmin, Fəryad filminin
proses, montaj prosesi zamanı. Bir daha bilməsinlər evdə. Həsin evə qalxıblar, oturublar, üstü süfrə hazırlanıb, yeyib içiblər. Deyib biraz özüm yaxşı hiss eləmirəm. 5 dəqiqə dincəlim, gəlirəm. Əyləşib divanda. Bu dostu görüb ki, hicran, onun rəngi nəsə yaxşı deyil. Ağappaqdır, deyib, sənin rəngin ağappaqdır, hər şey yaxşıdır. Deyib, narahat olma. Bir dənə özümə gəlim, dur, bir dənə sənə sağlığa, yenə də gözü saxlığından içəcəm. Bir az da durub, oturub, təzən yenə özüm hiss eləyib. Deyib ki, sənin rəngin xoşuma gəlmir, dostu deyib. Təcili yardıma zəng eləyiblər. Təcili yardımda vaxt gecikib, çox gecikib, da dözməyib. Özü durub gedib təcili yardıma İcran Hüseynov gətirməyə. Məhliyə çatanda, deyir, blokunla qarşısına çatanda, bir də onu gördüm ki, bir təkanlarda yoldaşım mənə qarşıdır, Ceyhun Bolşiniyət, ağlaya-ağlaya. Qalxdıq və deyir, elə arada, yəni deyir, bir 15-20 dəqiqə yəni, söhbət olub da, təcili yardım yaxınıymış. Deyir, mən gedib ora, demişəm ki, bəs Ceyhun Mirzeyin vəziyyəti pisdir, sizə zəng eləmişəm, gəlmirsiniz. Deyir, mən gedib ora deyib qayıdana qədər, Ceyhun Mirzeyin dünyasını dəyişmişdi. O filmi çox görmək istəsə də bu arzusuna nail ola bilmir. İddialara görə ekran işinin ssenari müəllifi Vaqif Mustafayev isə bu filmin yayınlanmasına qarşı imiş. 46 yaş, yəni çox az yaşdır, yəni. O cür insanlara nələr eləmək üçün. Filmi amma çox görmək istəyib. Ən böyük arzusu bir dənə bu filmi hazırlayıb, tamamlayıb təqdimatda baxmaq olub. Həmişə tələsirmiş, çox tələsirmiş. Yəni filmin yekunlaşdırmaq istəyirmiş ki, bir dənə tez bir film yekunlaşsın. Film amma çox təəssüf ki, səs yazma prosesində dünyasını dəyişmişdi Ceyhun Mirzeyev. Sonra bəzi şeylər var idi ki, onları öyrənmişdim mən. Vaqif Mustafayevin ssenarisi əsasında çəkilib film. Yəni, Vaqif Mustafayev da bu filmi tamamlanmağa icazə verməmiş, deyəsən. Tamamlanıb, yəni filmi yayımlanmağa vermirmiş. Axırı yoldaşı Ceyhun Mirzeyevin o vaxt Ulu Öndərə Heydər Əliyevə məktub yazıb ki, bəs belə bir problem var, film nədirsə, mən demirəm belə olub, amma bu söhbətlərdən mən belə anlaşıldı ki, Vaqif Mustafayev film bəlkə də başqa dövlətlərə satmaq istəyib, yəni nədirsə bilmirəm. Heydər Əliyevin yəni bunu biləndən sonra bir kəlmə sözündə filmin təqdimatını eləyiblər və çox gözəldir, böyük bir təqdimat olub Heydər Əliyev sarayında, o vaxt ki, Respublika sarayı kimi. Deyir, film bitdikdən sonra adətən tamaşaçılar qaçır, tez paltosunu götürür ki, çıxsınlar da zaldan. Deyir, film bitdikdən sonra bilinməyib nədir, nə ab-havadır, bir 5 dəqiqəyə yaxın cəmaat zaldan dura bilməyiblər. Yəni, bir sükut çöküb zala. Ceyhun Mirzeyev 1973-cü ildə Lidiya adlı xanımla ailə həyatı qurur. Onların bu evlilikdən Cəmali adlı qızı dünyaya gəlir. Aktyorun ölümündən sonra ailəsində baş verənlər də müəmmalıdır. Onun yüksək vəzifədə işləyən həyat yoldaşı vəfat edir, qızı isə aldadıldığı üçün Azərbaycanı tərk edir. Ailəsində maraq, yəni mən getmişim evlərinə qədər getdim, amma düşündüyüm nəticələri ala bilmədim, çox təəssüf elədim ona görə. Həyat yoldaşı dünyasını dəyişmişdi. Qızı da bir, haradasa bir 2-3 il bundan, 2 il bundan əvvəl Azərbaycanı çox kəskin şəkildə tərk eləmişdi. Yəni, buradan haradasa bilməm, incilikləri var idi. Kim atasının bütün arxivin şəkillərinizdən hamısını atmışdı, bayırda yandırmışdı. Şeirlər yazırdı, yəni hətta getməmişdən bir neçə il öncə burada onun bir belə deyək, kitabı mı deyim, nəsə belə bir təqdimat olmuşdu. Orada atasından bağlı da bir neçə səhifəli var idi. Yəni, gözəl şeylər yazılmış. Yəni, ya da yaradıcılıqla bağlı adam olub. Yəni, təbii ki, atadan gələn bir istedad olub. Agresiyası var imiş. Nə etsə bilmirəm. Çünki evini də, evlərini də belə satmaqları belə hiss olundu ki, qızı aldadıb, yəni ev alıblar əlindən. Belə bir şeylər var idi. Həyatında bir oğlan olub, sevdiyi bir insan olub. O insan, yəni, elə bir aldadıb onu, nə etsə belə bir şey. Hətta evin satılmağında belə təzik edib göstərib. Ondan sonra tam, yəni, hər şeyə, yəni, xət çəkib. Azərbaycanda tərk edib getmişdi xalasının yanına. 2015-də də anası rəhmətə gedib. Belə, yəni, bu da Ceyhun Mirzeyevin İsmail kimi gəlib, İsmail kimi getdiyi bir dönəm, yaradıcılıq dönəmi. Məkan cənnət olsun.